Azərbaycan xalqının ədəbiyyatımıza bəxş etdiyi nadir şəxsiyyətlərdən biri də poeziyamızın iftixarı Xurşid Banu Natəvandır. 19-cu əsr Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi, Qarabağın sonuncu xanı, Mehdiqulu xanın qızı, Xurşid Banu Natəvanın şeirləri hələ sağlığındaykən dillər əzbəri olmuşdur. Xurşid Banu ailənin yeganə övladı, həm də Qarabağ xanlıqlarının sonuncu vərəsəsi olduğu üçün onu sarayda Dürr-i Yekta, tək inci, el arasında isə xan qızı adlandırırdılar. Natəvan yaradıcılığa təxminən 19-cu əsrin 50-ci illərindən başlamışdır. İlk vaxtlar Xurşid imzası ilə yazdığı şeirlərin əksəriyyəti dövrümüzə qədər gəlib çatmamışdır. 1870-ci ildən etibarən şairə özünün natəvan, köməksiz, zəif, xəstə təxəllüsü götürərək dərin məzmunlu qəzəllərini yaratmışdır. Təxəllüsündən bəlli olduğu kimi, Natəvanın lirikasında sevinclə kədər birləşərək vəhdət təşkil edirdi. 1872-ci ildə Xurşid Banunun təşəbbüsü və maddi yardımı ilə əsası qoyulan Məclisi Üz Ədəbi Məclisi öz ətrafına 30-a yaxın şair toplamışdır. Natəvan 20 ilə yaxın Məclisi Üzə rəhbərlik etmişdir. Şairə həm də istedadlı rəssam idi. Onun Gül Dəftəri adlı albumundakı rəsimlər buna sübutdur. Natəvan xeyriyyəçi və fəal ictimai xadim kimi də xalqın dərin sevgisini qazanmışdır. Belə ki, o, 1873-cü ildə Şuşaya su kəməri çəkdirmiş və bu su kəməri indi də Xan Qızı Bulağı adı ilə məşhurdur. Xurşid Banunun vəfatı şairlər tərəfindən ədəbiyyat aləminə üz vermiş fəlakət, şeir məclisində günəşin batması kimi obrazlı ifadələrlə qələmə alınmışdır.